Ukrayna Prezidenti Volodymyr Zelenski Azərbaycan əsilli zabiti təltif edib. Bu barədə Ukraynanın Azərbaycandakı səfiri Vladislav Kanevski Twitter hesabında məlumat paylaşıb. Zelenskinin imzaladığı sərəncama əsasən 92-ci əlahiddə mexanikləşdirilmiş briqadanın tağım komandiri Azərbaycan əsilli Ukraynalı zabit baş leytinant Ağasiyev Kiril Yaşaroğluna Ukrayna qəhrəmanı fəxr adı verilib. Qeyd edək ki, bundan əvvəl də Ukrayna Prezidenti Volodymyr Zelenski ölkəsində gedən müharibədə fərqlənən bir sıra hərbiçilərə təltif edib. Onların arasında Azərbaycanlılar da var idi. Ukrayna Ali Baş Komandanının sərəncamına əsasən Raqif Vaqif oğlu Əliyev və Məcid Marlin oğlu Abdulqafarov Ukraynanın İgidliyə görə ordeni ilə təltif olunub. Hər iki Azərbaycanlı Ukrayna Silahlı Qüvvələrinin çavuşudur. Xatırladaq ki, Ukrayna vətəndaşları olan Raqif Əliyev əslən Azərbaycanın Samox, Məcid Abdulqafarov isə Quba rayonundandır. Onlar Donbas istiqamətində xidmət edirlər. Gedən döyüşlər zamanı Raqif Əliyev yaralanıb.